أشهد أن لا Rəhman və rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı inamsevərlər. Müqəddəs Ramazan ayında, Quranın baharında, Ramazanın 27-ci gecəsində hər birinizi ilahi təslimiyyətimlə, qəlbimdən gələn dualarımla salamlayaraq deyirəm. Allah Taala oruç və namazlarımızı qəbul etsin. Ramazanın işığında mərhəmət, rəhmət, şəfqət, səmimiyyət ayında ilahi təslimiyyətlə aciz qulluğumuzu etiraf edərək Rəbdən dilədiyimiz bütün diləklərimizin hasil olmasını Rəbbimizdən təvəqqə edirəm. Bir də yenə də Ramazan ayı boyunca etdiyim duanı bir daha etmək istəyirəm. Sevgili vətənimizdə oruç tutmayan, namaz qılmayan, ancaq Quranın baharında, müqəddəs Ramazanda nazil olan mübarək kitabımıza, Quran-ı Kərimə ehtiram göstərən, bu aya sayğı bəsləyən, iftar süfrələri təşkil edib, könülləri sevindirən, eləcə də xeyir, savab əməllərdə yarışan bütün soydaşlarımızın da Allah Taala sağlam canla halal ruzi və bərəkətlərini çoxaltsın. Bəli, əziz və dəyərli izləyicilərimiz, bayrama sayılı günlər qaldı. Sevən sevdiyindən ayrılanda dərd olar, qubar olar. Aşıqlar ayıdır Ramazan. Rəbbin ol dediyini düşünən və etiqad bəsləyib, canı ilahi qüdrətin əlində olan Rəbbə qulluq ədəbi ilə mənəvən silahlananların ayıdır Ramazan. Ramazan aşıqların ayıdır. Ramazan könüllərin sultanı Məhəmməd-i Mustafa'ya heyran olan, onun yolu ilə addımlayanların ayıdır. Ramazan sevgililərin qovuşduğu aydır. Ramazan Rəbdən diləklərin hasil olunacağına zərrə qədər şübhə olmayaraq qulun qulluq ədəbi ilə Rəbbinə dualarla, itayət və ibadətlə könül verdiyi mübarək ay və min aydan xeyirli qədir gecəsini öz ağışına alan ilahi rəhmət, məğfirət, bağışlanma aydır. Bu ayda da yenə də canlı efirimizdə Allahın izni, dövlətimizin himayəsi ilə canlı efirimizdə Ramazan işığında əsil haqq sahiblərini, müqəddəs şəhidlərimizi yad edəcəyik. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun tələbəsi, ikinci kurs eləmi? İkinci kurs tələbəsi artıq ekranlardan inam verilişindən siz o gəncimizi tanıyırsınız. Gələcəyin gənc ilahiyyətçisi və böyük o gələcəyinə ümid bəslədiyimiz Əmrah Eminov. Artıq səsini minlərlə sevənlər var. Küçədə belə məni gördükdə, Seyidim o gənc ilahiyyətin tələbəsi nə mükəmməl oxuyur. Çünki bugün 12 qazini ziyarət etdik. 12 qazi içərisində Rıza Rızayevin, Abdullahın, sizin artıq isminiz bərabər çəkilir. Bu da Allah Azərbaycan İlahiyyət İnstitutunun uğurudur. Niyyət edəcəksiniz müqəddəs şəhidlərimizin əziz ruhları üçün. Bir də ayrıca bir niyyət edəcəksiniz bu gecə bir niyyətinizdə görkəmli elm adamı, mən deyirəm həm də əsil mənəviyyat adamı olmuş akademik Zərifə xanım Əliyevanın da mübarək doğum günüdür. Onu da rəhmət və dualarımızla anırıq. Akademik Zərifə xanım Əliyevanın timsalında sevgili vətənimizin bütövlüyü, elmi uğrunda, mənəviyyatı uğrunda, mədəniyyəti uğrunda fədakarlıq göstərmiş və haqq dünyasına köçmüş böyüklərimizi də Quran surəsi ilə şəhidlərimizdən sonra anacağıq. Buyurun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصم ومن كان مريضا أو على سفر فعدة من أيام أخر يريد الله بكم اليسر ولا يريد بكم العسر ولتكملوا العدة ولتكبروا الله على ما هداكم ولعلكم تشكرون صدق الله العلي العظيم. Emrah, teşekkür ederim. Teşekkür ederim. Bu büyük bir uğurdur. Azerbaycan'ın dini camiası adına, Azerbaycan ilahiyatının üstüne bizlerin din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda təmənnasız mücadilə verən bizlərin də böyük bir uğurudur. Maşallah, mükəmməl oxudun. Təşəkkür edirəm. Allah səsinə, nəfəsinə, elminə güc versin. Allah razı olsun. Çox sağ olun. Minnətdaram. Mən də gecənin bıçağında, müqəddəs Ramazan ayında, Quranın baharında, 27-ci gecədə əl açaraq Rəbbimizdən təvəqqə edirəm. Allahım, Əmrahımızın oxuduğu bu mübarək surəni əziz şəhidlərimizin pak ruhları üçün ehsan elədik, xəbərdar eylə ya Rəbbim. Xəbərdar eylə qurban olum Allahım. Xəbərdar eylə ki, onların hər birinin ruhu qarşısında bizlər minnətdarıq və baş əyirik. Onların doğmalarına borcluyuq ya Rəbbim. Onların doğmalarına səbir ver ya Rəbbim. Eləcə də bugün mübarək doğum günü olan görkəmli elm adamı, akademik Zərifə xanım Əliyevanın da ya Rəbbim mübarək doğum günü vəsiləsilə ya Rəbbim oxunmuş bu surəni dərgahında qəbul eylə. Ya Rəbbim vətənimizin, dövlətimizin, bayrağımızın bizlərin uğrunda canlarını fəda etmiş Allahın aslanları kimi qəbul etdiyimiz Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın ya Rəbbim şəhidləri, şəhidlərinin yolçuları olan Qarabağ şəhidlərinin Xocalı 20 yanvar şəhidlərinin ya Rəbbim Kövsər başında İslamın günəşi, yaradılmışların ən əşrəflisi, könüllərin sultanı Məhəmməd Mustafa ilə görüşənlərdən qərar ver. Ya Rəbbim onlara könüllərin sultanının mən sizi çox gözəl tanıyıram. Siz 30 il işğal altında olan müsəlman torpağı, əzəli və əbədi Qarabağ torpaqları uğrunda qalib sərkərdəniz İlham Əliyevin rəhbərliyi ilə şəhadət kəfəninə büründünüz deyə onlara qucaq açsın, ey Rəbbim. Onların ruhu məqamını azad eylə, ya Rəbbim, bu gecə hörmətinə. Bala baldan şirindir Allahım. Bütün şəhid doğmalarına Həzrəti Əyyubun səbrini ver Allahım. Səbrini ver Allahım. Bir də ekran başında dualarıma amin deyən hər bir kəsi özün mühafizə ilə, özün qoru Allahım. Təşəkkür edirəm Əmrah, minnətdaram. Yenidən yenə canlı efirimizdə inşallah ilahiyyət ünüstünü təmsil edəcəksiniz Quran avazı ilə. Minnətdaram. Sağ olun. Bəli, əziz və vəfalı namsevərlər.
ekran başında dualarıma amin deyənlər, Allah Teala dualarımızı eksikleriyle kabul eləsin. Qoy bu Ramazanda bütün günahlarımız Rəbbimiz tərəfindən bağışlansın. Qoy bu Ramazanda əhəmiyyətsiz nələrə görəsə bir-bir ilə küsənlər qoy barışsın. Qoy bu Ramazanda ruziyə möhtac olanların ruzisi ərşdən, yoxdan var edən Rəbbimizin rizası ilə ol desin Rəbbim qoy çoxalsın. Qoy bu Ramazanda haqq edən sevgililər qovuşsun. Qoy bu Ramazanda günahlarımız ahirətdən öncə silinsin və bir-birimizi səmimiyyətlə quzaq açan qıybətdən, riyakarlıqdan, qul haqqına girməkdən, yalandan, rüşvətdən tərtəmiz yeni doğulmuş körpə kimi olaq. Qoy Allahın nəzəri Azərbaycan xalqının üzərindən heç zaman əksik olmasın. Bəli, əziz və dəyərli qardaşım, saylı günlər qaldı, ağa müəllim. Xoş gəldiniz. Çox sağ olun. Canlı efirdən öncə yenə də sual verdiniz mənə. Və mütləq də dediniz ki, Seyidim, yəqin ki, efirdə də bunu söyləyəcəksiniz. Bunu söyləməsəydim, yəqin ki, Seyid Cəmal da olmazdım. Nədən danışacaq? Mən də dedim, efirdə söyləyərəm. Bu bir test deyil. Sadəcə ruhdan süzülüb gələn Rəbbin diktəsi ilə söylədiklərim olsun. Ramazanda biz səmimi qulluq ədəbi ilə mənəvən silahlana bildikmi? Ramazanda din özü səmimiyyətdir anlayışı ilə biz tam səmimi ola bildikmi? Ramazan bizdən razı qalacaqmı? Söz sizindir. Mən də fürsətdən istifadə edərək dəyərli izləyicilərimizi Allahın gözəl salamı ilə salamlayıram. Öncə etdiyiniz dualara amin deyirik. İnşallah Uca Rəbbimiz hepsi eləsin, qorusun xalqımızı, millətimizi. Həqiqətən bu an biz rahat evimizdə, eşimizdə, hər kəs rahat çayını qudumluyur, kimi televizora baxır, kimi hərə öz işi ilə. Amma bu an belə bir gecənin qaranlığında sərhədlərimizdə keşik çəkən igidlərimiz var, aslanlarımız var. Bəli, Ramazanın bağrında, Ramazanın gecələrində belə onları unutmaq bizə qarşı böyük bir haqsızlıqdır. Onlara dua etmək də onların haqqıdır. Ramazanın sonuna gəlib çatırıq. Artıq Ramazan ayı bir təqva məktəbidir. Bir neçə gündən sonra bu məktəbdə oxuyanların şəhadətnaməsi, diplomları veriləcək. Doğrudur. Biz belə düşünməliyik ki, bəzən insanlar olur, Ramazanın son 10 gününə gəlib çatanda 1-2 əhya gecələrini keçirirlər. Sonrakı qalan gecələri, günüzləri sanki artıq biz əhya gecəsini keçirdik, Qədir gecəsinə çatdıq, o Qədər gecəsinin haqqını aldıq kimi bir davranışın da sanki qulluq ədəbi buymuş bitdi. Amma tam tərsi olmalıdır. O müsabiqə meydanında yarışçılar finiş nöqtəsinə çatar-çatmaz daha böyük bir həvəslə, güclə, təpərlərlə çalışır ki, birinci olsun. Eyni ilə də mömin insan bu şuurda olacaq. Onu bu şuura gətirən əslində Nəbilərin Sultanı Aleyhisselatü Vesselam'ın həyat tərzidir. Biz müsəlmanıq. Bizim kitabımız Qurandır. Allahın vəhi kitabına biz iman getirmişik. Peyğəmbərimiz Aleyhisselatü Vesselam'ı bir təlimçi, müəllim, bir nəbi, bir rəsul olaraq qəbul etmişik. Onun həyatda etdikləri örnək olmalı, nümunə olmalıdır. Biz boylanıb onun həyatına baxıb, həyatımızı ona görə inşa etməliyik. Ona görə də Ramazan ayının son 10 günü gəlib çatanda əslində bir neçə ibadət sanki vacibləşir. Bunlardan biri etikaf deyilən bir anlayış var. Yəni, insan bir saat mi, iki saat mi, və yaxud da bir gün mü, iki gün mü, ya məcdə mi, ya evini, özünü həbs eləyir. Deyir Allahım, məni bağışlamasan, mən buradan çıxmayacağım, deyir. Və dünya ilə bütün əlaqəsini kəsir. Əgər, belə deyək, kimisə imkanı varsa, belə bir ibadəti yerinə yetirməyə, təbii ki, buna fokuslana biləcək, bu ibadəti yerinə yetirə biləcək. İki, Ramazan ayı boyunca oruç tuta bilməyən insanlarımız oldu. Təbii ki, bunun fidyəsini vermə məcburiyyətində qalırdı. Ya bir aylıq fidyəsini yəqin toparlayıb oruç tuta bilməyən insanımız səhər axşam, çünki İslamda yemək səhər axşamdır, günorta yeməyi bizim mədəniyyətimizdə yoxdur,
Bu çok büyük bir sağlamlıqdır aslında. Doğrudur. Bunu həkimlerimiz çok güzel bilirlər. Ve diğer bir taraftan da fidyeni, eğer çıxarmayan insanlarımız varsa, fidyesini çıxarsın. Biz fitreden danışmırıq. Fitre Ramazan bayramı günü, yəqin ki inşallah bununla bağlı eşitliklerdə bir mövzuda olacaq. Ondan i̇nşallah bağlı... mütləq bunu əhatə edəcəyik və inşallah bayramda da Allah'ın sayesinde dövlətimizin himayesiyle yine de canlı efirde olacak. Ancak komanda özlerimiz bildirir ki, çoxlu suallar var. Mən dünən de dedim ki, inanın Spes televiziyası desek ki, Seyidim, bax biz mənəvi dəyərlərə xidmət üçün hər gün sizə efir veririk. Biz o sualları yenə də cavablandırıb itirə bilməyəcəyik. Ona görə dərhal suallardan qəbul etmək istəyirəm. Alo? Alo. Bəli. Assalamu aleykum. Və aleyküm əsalam. Xoş gördük sizi bu gözəl bayramda. Xoş gördük, gecəniz xeyirli olsun. Sizinlə bayram, Allah sizdən razı olsun. Sizə bir kiçik sualım var. Siz bu... Aksaray'ın Dilman kəndindən rahat edirik. Allah salamat eləsin, buyurun. Mən üzr istəyirəm, bu, yəni orucumuzu tutmuşum Allah'ın izniylə, bir gün götürməmişim. Maşallah, Allah qəbul etsin. Amma bu fitrə zəkatımızı mən bir 10 gün olar çıxartmışam. Uşaqlar deyir ki, sən biraz tez çıxartmışam, ama iməyinli bayram günü olmalıdır. Hadi bu düzümü, düz deyilmi? Bir təşəkkür edirəm, Allah Teala oruc və namazlarınızı qəbul etsin. İzləyicimiz Aksu söylədi, səhv etmirəmsə. Buradan Aksumuza, ekran başında bizi izleyen bütünlüklə değerli izleyicilerimizin her birine Kur'an'ın baharında, bu mübarek gecələrdə ehtimal olan en son 10 günlər necə qədir gecəsi kimi keçiririk. Bu gecələrdə her birine Rəbbimizdən güc, qüvvət, sağlamlıq, bol ruzi diləyirəm. Buyurun, ağamam. Təbii ki, fitrə sədəqəsi ibadəti özellikle Ramazan ayının son gününə aid olan bir ibadətdir. Nəbilər Sultanı aleyhissalatü vesselam buyurur ki, tutduğunuz oruç səmadan asılı vəziyyətdədir. Fitrə sədəqəsini verməklə onu Allah'ın qatına siz yüksəldirsiniz. Buna görə də imkanı olan insanlarımızın belə bir ibadəti yerinə yetirməsi şərtdir. Çalışmaq lazımdır ki, xalqımızın, bütün vətəndaşlarımızın üzü gülsün, bayram günü bu fitrə sədəqəsi mütləq verilməlidir. Ancaq yoldaş ifadə edir ki, mən bir neçə gün bundan qabaq fitrə sədəqəsini vermişəm. Nə qədər doğrudur. Baxın, burada bir məsələyə diqqət etmək lazımdır. Doğrudur, bu ibadət bayram günü, bayramdan öncə, bayram namazından qabaq verilməlidir. Amma ola bilsin ki, bizim fitriyə ehtiyacı olan elə bir insanımız var ki, onu biz 10 gün, 15 gün bayrama qədər gözləyə bilmirik. İstisnalar ümumi qaydanı pozmaz. Və belə bir zəruri ehtiyaca malik olan insan olubdursa, kimsə də bu zərurətdən dolayı bu ibadəti yerinə yetiribsə, inşallah bu ibadəti yerinə yetirib Rəbbimizə qəbul edir. Təşəkkür edirəm. Necə söylüyür kitab, necə söylüyür könüllərin sultanı, zorlaşdırmayın, asanlaşdırın. Təbii ki, İslamın təməl prinsiplərinə toxunmadan. Çoxlu suallarımız var, tamam. O qədər çoxdur ki, maşallah olsun. Mən deyirəm ki, reyting buna deyilir. Bilmirəm daha harada necə deyirlər. Mən inan verilişində bir gündə canlı efirə gələn yüzlərlə zəngi gördüyü görürüm. Buyurun. Alo. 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 Akşamınız xeyir olsun. Gecəniz xeyirli olsun. Gecəniz xeyir olsun. Buyurun. Bizim oruc namazımızı Allah qəbul eləsin. Çox sağ olun. Bu gözəl verişə görə sizə təşəkkür edirəm. Əllərinizdən öpürəm. Estağfurullah. Allah razı olsun. Mən Xaçma şəhərindən zəng vurub sizi narahat edirəm. Allah qorusun. Mənim bir sualım var, Seyid. Buyurun bacım. Birinci sualım odur ki, mənim evladımın nəzri var, qurban nəzri. Allah mən qəbul etsin. Mən ki, onu bu oruçluq bayramında kəsin payım. Eləyə bilərmi? Bəli. İkinci sualım da budur ki, bayram axşamı mənim evimə gələn qonaqların fitrəsi mənim üzərimə düşürmü? Çox sağ olun. Təşəkkür edirəm, çox sağ olun. Əllərinizdən öpənlərin sayı daha çox olsun. Allah Teala bayrama çatdırsın sizi və bütün xalqımızı. Buyurun, ağam mənim. Öncə ikinci sualına cavab verək ki, dilimizcə evə misafir gəlib, evimizin bir parçası olub, özü ilə bərabər mələkləri gətirib. Bərəkət gətirib. Bərəkət gətirib. Və təbii ki, şərri ölçülər içərisində belə bir qayda var ki, ev sahibi mümkün qədərində evinə misafir olmuş adamın fitrəsini çıxaracaq. İkinci? İkinci nəzir ibadəti ilə bağlı, təbii ki, Ramazan ayı bir rəhmət ayıdır. O ayda bütün gözəl işləri yerinə yetirmək olar. Təbii ki, çərçivəldir və eyni ilə də nəzir qurbanını kəsin, Allah qəbul etsin. Sadəcə bir cümlə söyləmək istəyir. Nəzir qurbanını adətən kəsilər, paylanar
aile özü ondan istifadə edilməsidir. Teşekkür ederim. Ve bugün ben onu bildirim ki, onlarla dostlarımız, tanımadıklarımız, bizim vesilemizle biz ünvanlamışıq, ünvan göstermişik, vesil olmuşuq, hak sahiplerine qurbanlarını dağıdıblar, paylayıblar. Allah kabul etsin. Ağam, gördünüz komandozlarımız bildirir ki, suallara tez-tez cevap verir. Ama bu da mümkün değil, bilirim. Ama nəzər almağı xahiş edirəm. Ona göre dərhal sualları kabul edək. Alo. Alo, akşamınız xeyir. Gecəniz xeyirli olsun. İki doğma səs, gözəl tandım. Bugünləri sizi görməyə mən çox şadam. Sizin hər ikinizin səsi mənə çox doğmadır. Allah razı olsun. Və siz bəğ reyting sözünü dediniz, amma sizin reytinginiz bizim qəlblərimizdədir. Yəni zənglərlə, WhatsApp səsləri ilə deyil. Əsas sizin reytinginiz bizim ürəyimizdədir. Allah razı olsun. Allah ürəyinizi var etsin. Çox sağ olun. Təşəkkür edirəm sizlə bahəm. Buyurun. Mənim sizə bir sualım var. Bilirəm vaxtınız məhduddur. Bu fitrə maddi cəhəti. Bəzən olur ki, mən özüm kiməsə vermək istəyirəm. Amma kimsə qapını döyür, deyir ki, yox, hökmən bunu sən mənə verməlisən. Yəni, bu məcburidir. Günah deyil ki, onu istəyən adama yox. Sən özün kimə meyillisən, bilirsən ki, həqiqətən də onun ehtiyacı var. Yoxsa ona verməliyəm. Təşəkkür edirəm. Əvvələ budur. İkincisi də, əgər icazəniz olarsa, mən bir şey sizdən xahiş edərdim ki, siz çox intellektual adamsınız. Yəni, mən bunu dəqiq bilirəm, hər ikinizə bu aiddir. Əminəm hər ikinizdə bunu. İllərdir ki, mən sizin səsinizi doğma səs kimi özümə bilirəm. Buyurun. Və bunu istəyərdim sizə deyəm ki, 80 il ərzində biz Bakı milyonçuları, xeyriyyəçiləri olublar ki, onlar məscidlər tikdiriblər, çoxlu xeyri əməllər ediblər. Allah rəhmət etsin. Allah ölənlərinizə qəni-qəni rəhmət eləsin. Buyurun. Cümləmizin, hamımızın. Və bu adamları sabit zamanında unudublar. Mən istəyərdim ki, əgər mümkünsə, sizə zəhmət deyilsə, buyurun, bu gecə siz həmin o adamları, məsələn, mən hazırda Bakı milyonçuları, Dadaşovları nəzərdə tuturam, içəri şəhərdə Cümə məscidini tikiblər, Bibi Heybət məscidini bərpa eləyib, restorasiya etdiriblər, Moskvada cami məscidinə xeyli iyanələr ediblər. Mümkünsə, həmin bu insanları, bu günləri Allah sizin mübarək ruhunuzla, sizin o işıqlı, insanlara çıraq saçan ruhunuzla bir yad eləyərdiniz. Təşəkkür edirəm, təşəkkür edirəm, var olasınız. Mən sizə təşəkkür edirəm, var olasınız, böyük bir mübarək, minnətdaram. Mübarək vəsili oldu xanım, Allah razı olsun. Həqiqətən də Ramazan ayında biz böyük dövlət adamlarını, müqəddəs şəhidlərimizi, elm adamlarını anırıq və həqiqətən də Azərbaycanımızın iman dolu könül sahibi olan tarixdə, günümüzdə də var, amma bugün tarixdə izləri qalan, adları qalan çox möhtərəm və xeyirsevər milyonçular olubdur. İş adamlar olublar, indiki ifadə ilə söyləsək, Dadaşovlar söylədi, Azizəli Nabdin Tağıyev. Bütünlüklə, Allah Teala bütün o xeyirsevər Azərbaycanımızın tarixi, mədəni, irsinin varlığında mücadilə vermiş hər birini rəhmət və dualarımızla anırıq. Ayrıca olaraq xanıma təşəkkür edirəm. Öz nurunda görünür, bizi görür, söylüyür. Əgər xidmətimiz 10 minlərlə insanların könlünə işıq sala bilirsə, xoş bizim halımıza. Demək ki, mənəvi, mədəni irsimizin cəmiyyətə, topluma daha doğru və düzgün çatdırılması yolunda Allahın sayəsində xətalara yol vermirik. Nə xoş bizim halımıza, nə xoş inam komandasının halına. Buyurun, ağam ölüm. Bəli, seyidimiz. Amin deyirik. Təbii ki, bu ölkə üçün, bu xalq, millət üçün, vətənim üçün əsrlər bundan öncə çalışmış, keçən əsrdə mücadilə etmiş, böyük mübarizələrini aparan, bayrağımızı yüksətməyə çalışan, kimliyindən asılı olmayaraq, kim varsa Allah ona rəhməti ilə, şəfqəti ilə daim səmavi dəstəyini versin və köçüb getmişlərin də ruhunu həqiqətən şad eləsin. Biz də onları həmişə gözəl xatirələrlə xatırlayırıq. Qaldı, xanımın verdiyi bir sual vardı. Təbii ki, bu sual bəlkə də çoxlarının dilə gətirmək istədiyi bir sualdır. Qapını döyürlər, istəyirlər. Qapı döyülür, istəyir ki, mən fitriyə gəlmişəm, fitriyə sədəqəsini mənə verin. Ümumiyyətlə, dilənçilik deyilən dinimizdə bir anlayış yoxdur. İnsanları buna sövq etmək, buna öyrətmək, onları pul almağa öyrətmək yanlış bir əməldir.
Təbii ki, hər kəs öz qonşusunda, qohum-əqrabasının arasında, yaşadığı bölgədə fəqir, yoxsul, miskin insanları tanıyır. Ehtiyac sahibini bilir. Bəli, ehtiyaclı olan insanlarımızı bilir və nəzərində tutub ki, o insana elə bir məbləğ verəcək ki, elə bir məbləğ versin ki, o insan həqiqətən imkanı varsa, o qədər bizim iş adamlarımız, sahibkarlarımız, bu günün mesanatları deyil. Var, bunlar bu ölkədə pulu qazanıblar. Bu vətəndə zəngin olublar. Doğrudur. Allah onları bu ölkədə belə deyib, barındırıb, bu hala gətiribsə, bu ölkənin vətəndaşının da haqqıdır ki, bugün bu bayram günündə özü sevindiyi kimi, başqalarını da sevindisin, yüzləri, minləri. Güzel bir mesajdır. Mən arzu eləyərdim ki, ümumiyyətlə, fitrət sədaqəsi ilə bağlı demək istəmirdim. Ancaq bu bayram ərəfəsində yəqin bu mesaj veriləcək. Gəlin, beynimizə əhkamı qoyaq ki, bu bayram günlərində biz əli olmayan qazilərimiz var, onun əli olaq. Ayağı olmayan qazilərimiz var, onların ayaqları olaq. Doğrudur. Gözü olmayan qazilərimiz var, onların görən gözü olaq. Gəlin, qərarımızı belə verək. Biz gedib dağlarda, bağlarda, restoranlarda yer tutmaq əvəzinə deyil. Yerimiz, yurdumuz onların yanı olsun. Çox sağ olun. Onlarla bərabər oturaq, onlarla bərabər. Çox gözəl bir mesaj oldu və bütün zəngin insanlarımız, dəyərli ağa müəllimin sözlərinə, çağırışına qoşularaq bəyan edirəm ki, mal və mülkləri hesabına bu ayda ibadət edə bilərlər. Onlar əsl haqq sahiblərinin qapılarını döyməlidirlər. Və o qapılar onların üzərinə açıldığına görə onlara təşəkkür etməlidirlər. Çünki unutmasınlar, Allah dərgahında heç bir savab, əməl cavabsız qalmır. Düzdür, Azərbaycan dövləti, yerli icra strukturları məxsusi olaraq və xüsusi olaraq bunu bəyan edirəm ki, tam məsuliyyətimlə Heydər Əliyev fondu bu məsələdə birinciliyi əldən vermir. Amma bütöv xalqın özü bunu sosial bir yardımlaşma halına gətirmək üçün Ramazan bayramının fürsətini dəyərləndirmək lazımdır. Dəyərləndirin ki, Allah da sizi dəyərləndirsin. Qapıları açın ki, Allah da sizin qapılarınızı bağlamasın. İndi isə verilişimizin dəyişməz və şəriksiz baş sponsorunu komanda özlərimiz təqdim etsinlər. Ağamlarımızı istəyirəm. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsor olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Verişimizin zəhmətkeş heyətinə təşəkkür edirəm. Eləcə də verişimizin dəyişməz və şəriksiz baş sponsor olan Cənnət ət məhsullarına, onun dəyərli rəhbərliyinə, inanslı komandasına, dövlətinə, xalqına, şəhidinə bağlı olan komandasına təşəkkür edirəm. Və ağa mənim, biləsiniz ki, bizim gündəlik haqq sahiblərini, şəhid və qazi ailələrini ziyarət edərkən cənnətin dəyərli rəhbərliyi, Anar müəllim başda olmaqla hər gün böyük fədakarlıqlar göstərirlər. Allah Taala onların halal ruzilərini xeyirlisi ilə çoxaltsın. Eləcə də ekran başında bizi izləyən, dualarımıza amin deyən bütün dəyərli izləyicilərimizi də Rəbbim yerin, göyün bəlasından mühafizə etsin. Komanda üzvlərimiz mənə deyir ki, suallar çoxdur, niyə bizi insanlarla üz-üzə qoyursunuz? Buyurun, sualı qəbul edək. Alo. Alo. Bəli. Axşamınız xeyir olsun. Gecəniz xeyirli olsun. Mən sizi Qarşıxur qəsəbəsindən narahat eləyirəm. Buyurun. Bilirsiniz, əvvəlcə bu müqəddəs Ramazan ayında sizin etdiyiniz dualara qəbul olmasını istəyirəm. Amin inşallah. Allah oruc namazınızı qəbul eləsin. Amin inşallah, bacım, sizin də. Mənim anam, bir sualım var, yəni anam Kərbəlayıdır özü. Buyurun. Onun 85 yaşı var. Bəli. Bu, keçən ildən orucunu tuta bilmir. 15 gününü tutdu, sonra xəstə yatdı uzun müddət. Bu illərdə heç tuta bilmədi. Bəli. Yəni, indi o bilmək istəyir ki, yəni ahallığına görə o kəffarə verməlidir, yoxsa verməməlidir. Təşəkkür edirəm, təşəkkür edirəm. Allah Taala anamıza möhlət versin, sağlam canla. Mən həmişə söyləyirəm ki, onlar da əsl haqq sahibləridir. Çünki mən özümü dərk edib, ibadət etdiyim zamandan həmişə, ya Rəbbim, beri pükülmüş analara, nənələrə, babalara, dədələrə xatir xalqımıza, dövlətimizə, sevdiklərimizə güc və qüvvət ver deyirik. Buyurun, ağam.
Rəhmət Peyğəmbəri bir hədisində buyurur ki, saçı ağarmış bir insana Allah cəza verməyi özünə həya bilər. Bizim üçün cəmiyyətimizdəki yaşlı insanların, saçı başı ağarmış adamların məqamı, mənziləsi çox alidir. Hələ də yaşının bu anında Allaha bağlı, ahirətə bağlı, ibadətində israr edən nənələrimiz, babalarımız var ki, inşallah bu nəsil daim belə imanlı, etiqadlı olacaq. Qiyamət edir. Təbii ki, orucun tutulmaması ilə bağlı bir qrup, bir kateqoriyada yaşlı insanlara aiddir. Artıq yaşı bəlli bir həddə çatmış. İzin vardır. Yaşlılarımız var ki, onlar bu ibadətdən belə deyə, artıq fiziki olaraq onu yerinə yetirə bilmədikləri üçün kənar saxlanılır. Üzürlüdür. Hə, ancaq qaldı, ola bilsin ki, yaşlı bir nənəmiz və yaxud babamız, ola bilsin, imkanlı bir, zəngin bir insandır. Ola bilir. Öncədən qalan imkanları var, filanı var. Və o insanlar nə edə bilərlər? Oruç tutmadıqları günün fidyəsini verirlər. Səhər, axşamın. Bir nəfəs azıdır. Bəli, səhər, axşamın. Məsələn, bir insan nə qədər yemək yer, ona nə qədər yediyi miqdarında pulunu ayıracaq. Adamda var, dünyanı yesə doymur, o da var. Buyurun. Əslində elə orucu o insanlar tutmalıdır ki, ac insanların qədir qiymətini bilsin. Azlığın nə olduğunu bilsin. Minnətdaram, zəngimiz çoxdur. Buyurun. Alo? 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 Bəli, eşidirəm sizi. Salam ələyküm, seyir. Və aləyküm, salam. Dövlət cümlə, oruçlanların orucunu qəbul etsin inşallah. Allah razı olsun cümləmizin, buyurun. Hə, olduğu kimi deyəcəm, yəni bu dua nə qədər keçərli sayılır. Yəni hər namazda deyirəm ki, dua edirəm ki, Allah anam Reyhan Gülnaz qızına günahları varsa bağışlasın, yerin beşliyi, məkanın cənnət eləsin, əvəzində mənim ömrümü qısaltsın. Yəni bu, belə, yəni bu bir al-ver mənası. Təşəkkür edirəm. Allah, buyurun, buyurun, buyurun. Minnətdaram, minnətdaram. Anası üçün, gördünüz deyir, dua edirəm və öz ömründən istəyir, eləmi? Öz ömründən də anasına hədiyyə istəyir. Mən tam sualı tuta bilmədim. Adam duasında anasının varlığı üçün dua istəyir, dua edir. Anama ömür versin, bəli, və ömrümə kəssin onun ömrünü. Bəli, elə buna bənzərdir. Təbii ki, bu tipli dualar var. İnsanlar adətən deyərlər ki, Allah mənim ömrümdən kəssin, filan kəssin ömrünə və yaxud atamın ömrünə. Hə, anası üçün dua istəyir. Hə, belə dua eləyək ki, Allahım, mənim anama və yaxud atama kimə istəyirsə, bərəkətli ömür nəsib elə. Ona təqdir etdiyin ömrü daha da faydalı yaşaması üçün. Bu istiqamətdə dualar eləmək doğrusu budur. Daha doğrudur. Təşəkkür edirəm. Buyurun, buyurun. Seyid, axşamınız xeyir. Bağışlayın, sizi narahat edirik Samara şəhərindən. Biz öyrənmək istəyirik fitrəni inşallah bayram günü ayın biri çıxardaq, yoxsa ayın ikisi çıxardaq fitrəni. Bir dənə zəhmət olmasa onu bizə deyərdiniz də. Allah hamı oruc tutanların orucunu qəbul eləsin. Amin inşallah. Təşəkkür edirəm. Qürbət ellərdən bizi izləyən, bizə dəyər verən, bizə etibar göstərən bütün soydaşlarımıza Rəbbimizdən kömək diləyirik. Ramazanınız mübarək olsun. Buyurun. Bu suala biraz öncə biz cavab verməyə çalışdıq. Fitrə, Samaradan qoşulub. Fitrə sədəqəsi, yeni qoşulub, ona fitrə sədəqəsi təbii ki, bayram namazına getmədən öncə verilən bir sədəqədir. Əgər o zaman biz onu çatdırıb verə bilmiriksə, haqq sahibinə çatdıra bilməyəcəksə, təbii ki, biraz öncə, 5 saatmi, və yaxud da gecəsindəmi, və yaxud da bir gün qabaqmı, o ibadəti yerinə yetirməyə çalışaq ki, o insan da bayram günü sevinə bilsin. İnşallah Allah qəbul etsin. Allah Taala bütün xalqımızı Ramazan bayramına sağlam, xeyirli, bərəkətli, iman və təqva dolu həyat yaşantısı ilə çatdırsın. Amin. Qoy dualarımız ərşə ucalsın. Buyurun, növbəti səsli mesaj. Salam Seyyid, axşamınız xeyir olsun inşallah. Allah ibadətlərinizi, itaətlərinizi qəbul eləsin inşallah. Sizdən bir sualım var. Biz burada fitrə pulun məsələn, hansısa bir imkansız zəif ailələrə bu kart vasitəsilə ata bilərik. Öz yaxınımızda var, bizim yaxınımızda var. Amma mən istəyirəm, tamam o başqa bir vəziyyəti pis olan adam var da, indi ora atmaq istəyir. Eləmək olar bunu. Təşəkkür edirəm. Niyə də olmasın? Buyurun. Təbii siz cavab verdiniz də, niyə də olmasın? Yəni, bu günləri əsas hədəf, qayə, o ailəni sevindirməkdirsə, təbii ki, kart vasitəsilə kartları varsa, o vasitəsilə ödəniş edilir. Onlayn. Bəli, onlayn. Mən bunu da canlı efirdə söyləyim. Demək,
məscidlərdə, dini icmalara, nəzirlərin online ödəməsi ilə bağlı qərarı dəstəklədiyimə görə bu yaxınlarda imam cəmaatlardan biri mənə zəng edib, deyir ki, Seyidim, sənə nə əngəl var idi, niyə belə müdafiə edirsən ki, bu doğrudur? Adamlar gəlirdi, bizlə görüşürdü. Biz deyir, yalancı deyirik ki, biz de deyir, həmin pulları ünvanlarına çatdırırdıq. Bu, elə bunu bir səmmiyyət üçün dedim. Mən de deyirəm, qardaş, sən niyə narahatsan ki? Yenə də online gələcək və ünvanları bəlli olacaq. Sadəcə hesab dəftər qiyamətdən öncə dövlətimizin aidiyyəti qurumları tərəfindən nəzarətə götürüləcək. İndi bunun nəyi pisdir ki, online ödəmənin? Ünvanı bəllidir, niyyət bəllidir. Bu təqdir olunası deyilmi? Təbii təqdir olunası. Elmi texniki tərəqqi dövrdə yaşayırıq. Fikriniz var mı, sözünüz var mı? Təbii ki, çox rahat bir yoldur. Belə bir variantda kimsə ödəniş eləmək istəyirsə, bir fəqir ailəni sevindirmək istəyirsə. Nə gözəl. Bu xəttdən istifadə edir. Niyyətdən də Rəbb xəbərdardır. Bəli. Təşəkkür edirəm. Alo. Alo, salam mələkim. Salam mələkim. Tutduğunuz o oruclarınızı Allah qəbul eləsin. Amin inşallah. Namazlarınızı, dualarınızı Allah qəbul eləsin. Hər birimizin anam, hər birimizin. Deməli, mənim sualım belədir. Mən yaxşı adamam. Bəli. Alo. Bəli, bəli. Deməli, yaxşı adamam. Mən özüm öz təqadümdən özümə kəfən almışam. Bəli. Deyirlər ki, o fitrəni çıxardanda kəfənin adına da çıxartmaq lazımdır. Bu nədir? Belə olmalıdır. Kəfən almışsınız? Bəli, özümə kəfən almışam, bəli. Qoymuşam evdə. Anladım İndi sizi. İndi deyirlər ki, fitrəni çıxardanda kəfənin də adına elə bir canlı kimi. Oğlum da elə bir anladım sizi, çar. Anladım anam sizi. Birinci bu gecə belə bir dua edim sizin timsalınızda bütün yaşlı insanlarımıza, ailə, hər birimizə, komandamıza, Allah bütün xalqımıza ruzinin tezini, ölümün gecini qismət etsin. Qoy bu gecə dualarımız xalqımız üçün bu yalvarışımız niyaz olsun, Rəbbim ərşdə dualarımızı qəbul etsin. Buyurun, necə duadır? Sənət. Amin deyirik, istəyirəm. Buyurun. Gözəl bir dua. Təbii ki, həyatı ilə, ahirəti ilə, ölümü ilə irtibatlı, bağlı, rabitəli insanlarımız var. Allahı heç unutmur, ahirəti unutmur, qəbiri unutmur. Bu çox gözəl bir şeydir. Ancaq ölümü xatırlayır. Bəli, bu ölümü xatırladan işlərin əslində bu bizi daha nizamlı, intizamlı bir həyata bağlayır. Daha həssas olaq, qul haqqına girməyək, daha çox faydalı olaq. İnsanlara daha çox yardım. Ahirəti xatırlayır. Bəli. Bunlarla yanaşı sualımız budur ki, evdə mənim deyir, aldığım kəfən var. Mən fitrə sədəqəsini çıxardanda o kəfənimə də əlavə çıxara bilərəm. Maraqlı sualdır. Hə, yox, təbii ki, fitrə sədəqəsi insan üçün çıxarılır. Bəli. Evdə olan fərdlər sayı neçə nəfərdirsə. Onlar üçün nəzərdə. Bəli, onlar üçün onların sayında fitrə sədəqəsi çıxarılır. Mən üzr istəyirəm, çox təsirli oldu. Mən uşaqlığımdan hər zaman xatırlayıram. Rəhmətli atam Hər gün kəfəni geyinərdi və biz onu kəfəndə gördükdə uşaqlığımızdan biz də bu dünyanın fani olduğunu və hesab gününün, məhşər gününün mütləq varlığına ruhumuza süzülərək ilahi bir bağlılıqla o yaşantını yaşayardıq. Ona görə də Allah izləyicimizdən də razı olsun. Allah onun timsalında bütün xalqımıza ruzinin tezini, ölümün gecini nəsib etsin. Alo? Alo, bəli. Axşamınız xeyir olsun. Gecəniz xeyir olsun. Gecənin bu vaxtı gözəl verilişə görə təşəkkür edirəm. Var olasınız, minnətdaram sizə. Sualım belədir ki, borcu olan adam fitrə verə bilər yoxsa yox? Təşəkkür edirəm, minnətdaram. Dünən də mən söylədim, vaxtımız çox az qalıb, reklama çıxacaq. Adam var 1 milyon pul götürüb borca, biznes işini qurur və onunla gözəl Allahın sayəsində ruzi qazanır. Buyurun, cavab sizindir. Seyidim, biz borçlu insanla belə biznes işi quran Dəli. Adamı bir-birindən ayırmalıyıq. Mən istəyirəm bunu qarışdırılmasın. Bunlar ayrı-ayrı şeyə ayrılır, yəni qisimlərə bölünür. Borçlu insan o insandır ki, gerçəkdən hər hansı bir xəstəlikdən, bir müsibətdən və yaxud da ailə fərdlərinin çoxluğundan imkansızlıqdan. İmkan yoxsul ailədir və imkanı yoxdur. Borc içərisində girib və borclanıb da adam alnının təri ilə əl qabarından çalışır ki, borcunu yerinə yetirsin. Bu tam fərqlidir. Hə, o insanı da qarşısında əyilmək istəmir, qurunu qoruyur, şərəfini qoruyur. Və bu borçlu insan budur ki, arzu eləyərdik ki, iş adamlarımız, imkanlılarımız,
Bu Ramazan ayının boyunca özellikle kent kesek yerlerinde belə insanları tapmaq olar. Sahibkarlar var. Onların bir iş yerlerine geçsin. Adlarını dəftərdə görsün. Desin ki, sənin dəftərində neçə heylə adam var. Ola bilsin 5-10 adamın borcunu geçsin, sildisin. Allah razı olsun. Bu işin bir tərəfi. İki, borçlu insan əlinə bir para, pul kesibdirsə, öncə geçsin borcunu ödəsin. Teşekkür ederim ağam. Çox özür istəyirəm. Çünki reklam fasiləsində kesid etmədik. Bəli. Allah razı olsun. Güzel bir mesaj oldu. Sevgili vətənimizdə də belələri var. Allah belələrinin sayını çoxaltsın. Yəni o zəngin insanlarımızın, səxavətli zəngin insanlarımızın, dövlətinə, qalib sərkərdəsinə, vətəninə bağlı olanları xitab edirəm mən. Ağa mənim sualları qəbul edəkmi inşallah? Allah razı olsun. Buyurun. Canınız xeyir, bayramınız da mübarək. Mənim sizə bir dənə belə sualım var. Mən rəhmətə gedən atama özüm Yasin oxuyuram. Bu qəbuldur mu? Bunu bilmək istəyərdim. Təşəkkür edirəm. Xalqımız inasıdır. Xalqımız ilahi ehtiqada israrlıdır. Bax, bu da Azərbaycan dövlətinin, milli mənafiələrimizin zəfər üçün böyük bir uğurdur. Biz bunu 44 günlük müharibədə Qarabağın Fatihi İlham Əliyev cənabların ətrafında o dəmir yumruğun birliyini gördük, vəhdəti gördük. Quran oxuyuram, qəbuldur, narahatdır. Buyurun. Təbii ki, hədisdə söylənir ki, deyir ki, Adəm evladı vəfat edərkən ondan üç şey qalar, deyir. Qalan bir, vəfat edən insan bir elm adamıdırsa, onun kitabları, Allahı, ahirəti xatırladan bir kitabdırsa, o kitab nə qədər var, insanlar oxuyar, səbab qazanlar. İki, əgər o insan körpü, xəstəxana, məktəb və s. sədəqətun cariyə deyilir, bu işləri görübdürsə, nə qədər ki o xəstəxanalar, o körpülər, o çəkilən sular, çeşmələr var, o insanın əməl dəftərinə yazılar. Bir də əməli salih evlad qoyub gedibsə, o evladın etdiyi dua o ata üçün, o ana üçün, onun rəhmət dəftəri üçün inşallah bir səbab makinasına çevrilir. Oxunacaq bir Quran, Yasin oxur və qutarandan sonra deyir Allahım, buradan əldə etdiyim səbabı özümə deyil, mən atamın və yaxud da qardaşımın, babamın, əcdadımın ruhuna hədiyə olaraq bunu çatdır deyə bir dua edir. İnşallah ki, Rəbbimizə xəbərdar. Bu da nə gözəl bir ehsandır. Mən bugün görkəmli elm adamı, akademik, hörmətli Zərifə xanım Əliyeva üçün evdə ailəcə Quran qirayətini həyata keçirəndə əl açıb dua etdim ki, çünki bugün onun mübarək doğum günüdür, anadan olduğu gündür. Dedim, ya Rəbbim, qəbul eylə ərşdə ki, Zərifə xanımın və ümumili liderimizin övladı İlham Əliyev cənabları Qarabağın Fatihi ən layiqli övlad olaraq Azərbaycan xalqının xilaskarına çevrildi və Qarabağın Fatihinə çevrildi. Demək ki, o söylədiyiniz həqiqətən də ən layiqli miras xalqın və dövlətin qiyamətə qədər varlığı üçün simvola çevrilə bilir. Bax, bu iftixardır, bu böyük bir qürurdur. Allah da bütün övladlarımızı dininə, dövlətinə, bayrağına, soyuna, vətəninə uğur gətirənlərdən qərar versin. Qoy bu Ramazanda, Quran ayında dualarımız ərşə ucalsın inşallah. Buyurun. Alo. Alo. Salam, axşamınız xeyirli olsun. Salam, gecəniz xeyirli olsun. Seyid, bir sualım var idi. Zəhmət olmasa bu sualı cavablandırardınız. Buyurun. Quranı xətm etməmiş bir şəxs rəhmətə getmiş insana yasin tapşıra bilərmi? Zəhmət olmasa bunu cavablandırardınız. Təşəkkür edirəm. Bu arada bütünlüklə bilirəm, bayrama bir neçə gün qaldı. Sevgili vətənimizdə yüzlərlə Quran xətmi həyata keçirən sevgili qardaşlarımız var, dəyərli bacılarımız var. Dünən də gecə bizim evdə artıq Quran xətmi icra olundu şəhidlərimiz adına. Allah təala Quran xətimlərini əksikləri ilə qəbul etsin. Qoy oxunan Quran xətimləri hörmətinə, onun dərəcəsi hörmətinə Rəbbim xalqımızı, dövlətimizi, ordumuzu daim müzəffər qərar versin. Buyurun, xətim etmədən, yəni belə başa düşdüm ki, Quranı tam oxuyub çıxmamış hər hansı bir şəxsin, vəfat etmiş şəxsə. Buyurun, anladırsam. Təbii ki, burada bir dənə cümlə də quraq ki, bəzən insanlar elə hesab edirlər ki, Ramazan ayı gələndə ancaq bizim oxuduğumuz Quranlar ancaq özümüzdən öncə vəfat etmiş insanların ruhunu şad eləmək üçün oxunur.
Yani bu anlayış da olmasın. Kur'an-ı Kerim'i Allah qəbir sandıqlar üçün göndərməyib. Bu dirilər üçün, bizim həyatımız üçün, həyatımızı dizayn etmək üçün, cəmiyyətdə ictimai ədalətin təsis edilməsi üçün və bir insan olmamız üçün göndərilən Allah'a qulluq bir kitabıdır əslində, bir əxlaq kitabıdır. Ancaq suala gəlincə, bəli, bir insan ola bilsin ki, Quranın yarısını oxuyub və yaxud 30 cüzün 25-ini oxuyub, o qədərin oxuyub, o qədərə gücü çatıb, onu tapşıracaq, Allah qəbul eləsin. Burada yəni, müxsən axtarmağa dəyməz, elə mi? Dəyməz. Əgər imkanımız varsa xətm etməyə, sonuna qədər çatdıracaq. Çatmayıbsa, eləyə bilməmişiksə, eləyə bilməmişik. Olan nədirsə o qədər. Siz dəlidə neçə dəfə xətm etmişsiniz? Seydim, biraz sirri qalsın bu. Anladım. Adətən iki dəfə həmişə gerçəkdən çalışırdı, iki dəfə olsun, amma bu illəri o qədər olmuyor, yəni tərs verirəm. Allah razı olsun, Allah mühafizə etsin. Allah neçə-neçə son illər içərisində çoxlu sayda Quran xətm etməyi Rəbbim hər birimizə sonsuz mərhəməti ilə lütf etsin. İndi isə verilişimizin dəyişməz və şəriksiz baş sponsoru Cənnət Ət Məhsullarını komanda özlərimiz təqdim etsinlər. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailə Ölkənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Gecənin bıçağında fədakarlıq göstərən İnam komandasına minnətdaram. Allah Tala hər birimizin savabına yazsın. Verişimizin dəyişməz və şəriksiz baş sponsoru Cənnət Ət Məhsullarına, onun dəyərli rəhbərliyinə dualarımla minnətdaram. Allah Teala halal ruzilərinin xeyrisi ilə çoxalsın. Onsuz da biz cənnətə etibar və etimad göstəririk ki, verilişimizin də tək bircə sponsoru var, o da cənnətdir. Ağam, mənim suallar çoxdur. Vaxtımızsa çox qısadır. Bir sual qəbul edək, qısa cavab istəyəcəm. Alo? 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 Bəli? Salam əleyküm. Salam əleyküm. Bu veriliş ruhumuza, qəlbinizə məlhəmdir. Təşəkkür edirəm. Allah razı olsun. Qonağınızı da, sizi də salamlayıram. Və aleyküm. Mənim sualım nədən ibarətdir? Bu fitrəni pul cismində, ərzaq cismində ya bir xəstə uşağa bank hesabına köçürtmək hansı düzgündür? Təşəkkürümü bildirirəm. Çox sağ olun. Minnətdaram. Allah ruhunuzu, canınızı daim gücləndirsin. Çox sağ olun verdiyiniz dəyərə görə. Minnətdaram. Pul ödəməsini fitrə ilə bağlı xəstə uşağa onun hesabına köçürmək olarmı? Biz bayaq dedik, təbii ki... İzləyicilərimiz fərqli düşünürlər, qoşulurlar, ona görə biz məcbur tamam, olurlar. Tamam, tanıdığımız konkret əgər xəstə uşaq bəzən istifadə olunur bir körpədən, uşaqdan qalxan kimi istifadə olunur xəstədən və insanları aldadırlar. Yəni, əgər bildiyimiz, dəqiq öyrəndiyimiz xəstə adam varsa, təbii ki, elə bir məbləğ yönəldə bilərik ki, əməliyyat üçünmü? Mümkündür. Bəli, o ailənin ehtiyacını ödəsin. Ağam, mən sizə təşəkkür edirəm. Çox sağ olun qarşılığında. Sizin də qrafiqiniz sıxı olur, oruc ibadətini həyata keçirirsiniz, gecənin bıçağında gəldiniz. İnşallah yenə də görüşəcəyik. İnşallah. Bayramda bir arada olacaq, Allah nəsib edərsə. Var olasınız. Var olasınız ki, sevgili vətənimizdə din-dövlət münasibətlərinin möhkəmlənməsində, İslamın doğrularını, dinimizin həqiqətlərini insanlığa doğru, düzgün şəkildə çatdırılma, bu maarifləndirmə proqramında, ən azından bu maarifləndirmə proqramında hər zaman sizdən bəhrələnə bilək. Var olasınız. Verilişimizin təkrarına isə o başdan imsaka doğru 04:45-də rahat bir şəkildə izləyə bilərsiniz. Bilirəm, dövlətimizə, xalqımıza, ordumuza dualar edirsiniz. Təvəqqəm budur ki, komandamıza da dualarınızı unutmayın. İnşallah. İndi isə duanıdır. Allahım, Allahım, gecənin bıçağında sənin ilahi ziyafətindən gələrək, haqq sahiblərini, şəhid və qazilərimizi Ya Rəbbim, şəhid doğmalarını və qazilərimizi ziyarət edərək bu canlı efirə gəldik. Ya Rəbbim, günahlarımızı keç. Ya Rəbbim, ahirətimizi xeyirli qərar ver. Ya Rəbbim, övladlarımızın əməli salih dininə, dövlətinə, bayrağına uğur gətirənlərdən qərar vericinə. Ya Rəbbi, küsülləri barışdır. Ya Rəbbim, dərd verib dərman axtartma. Ya Rəbbim, Quranın baharında, Quranın nazil edildiyi bu ayda bütün oruç tutan, namaz qılan,
namaz da kılmayıp, oruç da tutmayıp, ya Rabbim hayır sabab emellerde yarışan bütün soydaşlarımızı sen bağışla, onları sağlam canla, halal ruziyle müjdele. Ya Rabbim, gecenin bıçağında Muhammed-i Mustafa'ya, onun paç ehli beytine, siddiklere, sadiklere, müttegilere, sahabelere, eshaba salam ve salat göndererek onların şefayetiyle senden dileyirəm. Dövlətimizin, xalqımızın birlik ve beraberliğini ebedi karar ver. Dövlətimizin, xalqımızın düşmənlərinə daxildə ve xaricdə bir an olsa belə fürsət vermə. Onların öz problemleriyle başlarını qat, onları məyus et ya Rabbim. Əziz və vəfalı namsevərlər, sizlərlə sağollaşıram. Allahın sayəsində dövlətimizin dəstəyi ilə sabah qismətimizsə sabah 22:30-da cümə günü sizlərlə canlı efirdə görüşə gələcəyəm. İmsaka doğru verilişimizin 04:45-də təkrarını izləməyi unutmayın. Allah'a emanet olun. Uca Allah canımız, can Azərbaycanımızı qorusun.